Госпожа Юсифовна, многие дети ходят на носочках и машут ручками. Скажите, в чем причина и может ли это пройти с течением времени? Смотрите, когда ребенок ходит на цыпочках, то этому могут быть разные причины. Да? Одна из причин – ребенку просто нравится. Это вообще не проблема. Такой ребенок, он ходит и на цыпочках, и на полной стопе. Как бы это видно, что ребенок играет. Если ребенок может ходить только на цыпочках, и если при этом еще у него есть так называемые крылышки вот эти вот, то это говорит о достаточно серьезном повреждении центральной нервной системы. И, скажем так, шансы на то, что это уйдет само, очень маленькие. Потому что там повреждается и головной мозг, и спинной мозг. И как бы, ну, ждать, что это заживет само по себе, можно, конечно, но мы не видим особо, чтобы это само исчезало. То есть нужно что-то делать. Əziz tamaşaçılarımız, əgər uşaq belə deyim, şıltaqlıq edirsə, barmaqların ucunda gəzirsə, nə bilim, əlləri ilə bax belə çırpa-çırpa gəzirsə, bunun yəni iki variantı var. Biri var, uşaq şıltaqlıq edir, oynayır, bu başqa. Yəni, hərdən görürsən ki, uşaq barmaqların ucunda gəzir, bu ola bilər. Yəni, burada qorxulu bir şey yoxdur. Amma biri də var ki, uşaq ümumiyyətlə gəzəndə dabanlarını yerə qoymur. Yəni, uşaq yalnız və yalnız, yəqin ki, indi bizi izləyən tamaşaçıların arasında da var, elələriniz var ki, qonşuda görmüşsünüz, bir qohumun övladında görmüşsünüz. Uşaq yalnız barmaqların ucunda gəzir və əllərini belə çırpa-çırpa gəzir. Bu tipdə uşaqlar var. Yəni, bu artıq mərkəzi sinir sisteminin zədələnməsi ilə bağlı olan çox ciddi bir problemdir. Və bu problemi biz bugün əgər qarşısını almasaq, bu problem daha sonra ciddi, belə deyim, daha ciddi problemlərə, daha ciddi dəyişikliklərə gətirib çıxaracaq. Və mən buradan bizi izləyən valideynlərin nəzərinə Bakıda yerləşən Bir David Mərkəzinin Uşaq İnkişaf Mərkəzi adlı filialının telefon nömrəsini çatdırmaq istəyirəm. 055-627-3770 mənim əzizlərim. Əgər övladınızda hər hansı bir problem varsa, David bəy və Yusifa xanım Bakıdadır. Onlar bu mərkəzin aparıcı mütəxəssisləridir. Və diqqətinizə çatdırım ki, bu filialda təkcə onlar ikisi fəaliyyət göstərmirlər. Bu filialda onların həm də aparıcı mütəxəssisləri var. Və bu mütəxəssislərin bir çoxu İsraildən Bakıya gəliblər. Bu mərkəzdə fəaliyyət göstərirlər və sizin övladlarınız üçün. Yetər ki, siz bir dəfə övladınızı müayinəyə aparasınız.